Amerika Birləşmiş Ştatları prezidenti Donald Trump Rusiya dövlət başçısı Vladimir Putini tamamilə dəli adlandırıb. Bu açıqlama Rusiya qoşunlarının Ukraynaya qarşı geniş miqyaslı hava hücumlarının ardından gəlib. Hücumlar nəticəsində ən azı 12 nəfər ölüb, 60-dan çox insan yaralanıb, 80-dən çox yaşayış binası isə zərər görüb. Trump sosial media hesabında Putinin hərəkətlərini sərt tənqid edib. Onun atdığı addımların Rusiyanın məhvinə səbəb olacağını vurğulayıb. Rəsmi Moskvadan isə cavab gecikməyib. Kremlin sözçüsü Dmitri Peskov Trump'ın bu açıqlamalarını emosional stres kimi qiymətləndirib. Putinin siyasətinin Rusiyanın milli təhlükəsizliyini təmin etməyə yönəldiyini söyləyib. Ukrayna prezidenti Volodymyr Zelenski də Ağ Ev rəhbərinin tənqidinə tuş gəlib. Trump müharibənin davam etməsində Zelenskinin məsuliyyət daşıdığını bildirib. O, Ukrayna prezidentini müharibənin qızışmasında ittiham edərək, onun bəyanatlarının vəziyyəti daha da gərginləşdirdiyini söyləyib. Ruqiyyə Nəcəfli, Humay Cəfərova, Mirə TV.